sil xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, sülhün əldə olunması üçün imkanların azaldığı hissəsi az qala günbə gün artır. Bu iscə həqdir yoxsa baş verənlərin yaratdığı yanlış təəssüratlardır? Bir qədər də səbr eləyək, hər nəsəninə bəllə olacaq. Azərbaycanla Ermənistan arasında keçüncüsüz sazişinin imzalanması labirintə çevrilib ki, daxilindəki Minotavr probleminin həllini arayan Perseyin puskusuna durub. Son əsr yarımında ciddi münacaşələrə və qarşıdurmalara səbəb olan 1992-ci ildən sonra Azərbaycan ərazilərinin 1/5 hissəsinin Ermənistan tərəfindən işğalı ilə sonuclanan aqressiya, militarizm, mağara ikiciliyi və şovinizmin səbəbləri ilə sonucları arasında qəribə, qəribə olduğu qədər də maraqlı əlaqələr var. Azərbaycanın nəzəri torpaqlarına ermənlərin köçürülərək yerləşdirilməsi prosesi başlayanda Çar Rusiyasının məqsədi yerli xanlıqlar arasında təfriqələri gücləndirməklə yanaşı, xanlıqların əhalisinə və hakimiyyətlərinə ciddi təzyiq vasitəsi kimi də məsəl ermənlərdən istifadə etmək idi. Köçürülən ermənlər Xristiyan icması sayılırdı və təbii ki, Sankt-Peterburqdakı Çarizmin Qafqaz tatarları, müsəlmanlar və s.r. adlar verdiyi soydaşlarımıza qarşı effektiv müqavimət vasitəsi rolunu oynamalı idilər. Yelə halınin total, yəni əziz çoxluğunun Azərbaycanlılar olduğunu, müsəlmanlardan ibarət sakinlərin absolut əksəriyyət təşkil etdiyini görən Tsaristizm, Ermənlərə start şərtləri qismində imtiyazlar, güzəştlər və ən əsası hakimiyyətin tam himayəsini verməklə Cənubi Qafqazda münaqişələrə zəmin yaratdı. Sadəcə bir fakt, Çar Rusiyasında Azərbaycanlılar rəsmi olaraq hərbi mükəlləfiyyətdən azad edilmiş xalq sayıldılar. Həssənində bu çarizmin bizdən qorxması Azərbaycanlıların ələnə silah verməyi istəməməsi ilə bağlı idi. Ermənlərə isə tam əksinə orduda yaşılışıq idi. Məs bu səbəbdən çarizm dövründə Azərbaycanlılarla müqayisədə ermənlərin hərbçiləri generalları dəfələrlə çox olub. Göründüyü kimi erməni təbliğatının guya onların döyüşkən və hərba meyli xalq olmaları ilə bağlı iddialarının yanlışlığı daha doğru həyənsizlik səviyyəsindəki absurdluğu tək bir faktla əsasız sayla bilər. Sərizmindən sonraki bolşevizmdə Cənubi Qafqazda münaqişələri tənzimləmək və problemləri həllmək əvəzinə Ermənistan Sovet Sosialist Respublikası adlı süyni dövlət yaradaraq Azərbaycan əhalilərinin bir qismini ermənlərə faktiki olaraq hədiyyə elədi. 20-ci əsrin 60-cı illərindən başlayaraq o dövrdəki Dağlı Qarabağ Muxtar vilayətindəyə Ermənlər Moskviyaya sürəqli məktublar, arzələr və şikayətlər yollayaraq Azərbaycanın tərkibində yaşamaq istəmədiklərini bəyan etmələrinin də kökündə məz sadalanan məqamlar durur. Moskvadakı mərkəzi hakimiyyət Ermənlərin şovinist, millətçi və ixti tələblərinin daşıdığı təhlükəni qulaq ardına vuraraq dünyanın müxtəlif ölkələrindəki Ermənlərin diaspor təşkilatları ilə Ermənistandakı və Xankəndindəki Ermənlərlə birlikdə Dağlı Qarabağ bağ münaqişəsi formalaşdırılmasına imkan verdi. 1992-ci ildən sonraki 30 il ərzində 2020-ci ildəki 44 günlük ikinci Qarabağ müharibəsinə də ermənilər millətin öz müqəddiratını təyin eləmək hüququ pərdəsi ilə soyqırım, urbisid və vandalizmi bir araya gətirən haizmi hərcərləşdirmişdilər. Onlar indi də problemin həllini istəmir, yığın sülh sazişinin imzalanmasına yönələn prosesi maksimum uzatmağa, imkan olarsa da dayandırmağa çalışırlar. Əsillərdən bəri gələn haizm xəstəliyini qısa müddət demə Ərgəliyə Erməniləri reallığı görməyə və anlamağa sövq eləyə biləcəyimizi düşünürüksə yanılırıq. Qara Qabağlı Ermənilərinin Azərbaycan cəmiyyətinə reintegrasiyası prosesinin qarşısında Ermənistan və Erməni diasporası hələ bölgəmizdə gərginliyin artmasında maraqlı olan qüvvələr tərəfindən yaradılan süni maneələrlə və uydurma əngəllərin sonu bitmir. Bir şərt bitir, digər marazmatik tələb gündəmə gətirilir. O istiva edəndən çıxarılır, daha yenə marazm və ya ultimatum səsləndirilir. Laçındakı sərhəd nəzarət buraxılış məntəqəmiz sərədçilərin arxa tutulması, Rusiya sülh məramlı kontingentin müvəqqəti yerləşdiyi ərazilərdən mövqelərimizə Qarabağlı Ermənlərin silahlı dəstələrinin atəş açmaları, diversiyalar, hücum cəhdləri və sər bütün bunlar regional geosiyasətə kobud müdaxilə cəhətləri ilə yanaşı Azərbaycanə təziq cəhdləri zəylmaldı. Vəziyyət belədirsə sual yaranır. Hərb yoxsa sülh? Ermənistan hakimiyyət dairələri hal-hazırda baş nazir Nikol Paşinyan gerçəkdən də dərk etmirlər ki, ermənləri tarixlərində artıq neçənci dəfədir vəsiyə çevirmək, istiva ediyəndən sonra bir kənara atmaq istəyirlər. Ermənlər üçün ən pis odur ki, istiva zamanı ən ağır zərbələri onlar alacaq, itkiləri onlar verəcək, bəlalarla onlar qarşılaşacaqlar. FMR xüyallar, mümkünlüyü 0 səviyyəsində olan etimallar və təxəyyül məhsul olan layihələr Ermənistan vətəndaşları ilə Qarağaqlı ermənlərə yaxşı heçnə vəd edəmir. Bəli, rəsmi Bakı deyir ki, Qarağaqlı Ermənilərin Azərbaycanə reintegrasiyası asan, sürətli və qısa müddətli proses deyil. Doğulandan bəri beyinləri haizm xəstəliyinin tərkib hissəsi olan narrativlər ilə yuyulan şuurlarında hələ də Tiqranın və ya Vardanın hakimiyyət illərində guya Ermənilərin müstəsna qüdrətinin əks sədası ilə oynayan zavallılar, cəzəyərləri qəbul etmirlər. Bakı etiraf edir ki, Qarağaqlı Ermənilərin kognitiv disonans səviyyəsinə tənəzzül eləmiş kollektiv şuurlarından Adekvat fəaliyyətə qayıtarılması uzunmüddətli prosesdir. Ən nəhayət tam əksəriyyəti səfirlikdə olan, aralarındakı qismən yoxsulluqları az qala bəxtəvər sayan Qarabağlı ermənilərin sosial məhşət problemlərinin həlli, müşkillərin çözülməsi üçün milyardlarla dollar vəsait gərəkdir. Bu da bilirik. Hər şeydən ələr mən rəsmi Bakı Qara Qabağlı Erməniləri terrorçuları nəzarətindən, saxta narrativlər ilə şuurları yuyğan proqandacıların köləliyindən və Xankəndindəki separatçı rejimin bərbad idarəçiliyindən qurtarmağa hazırdı. Ermənistanın baş naziri Nikol Başinyan da Qara Qabağlı Ermənilərlə bağlı problemin həllini istədiyini desə də, onlara qulpu qırıq çamadan kimi baxır, nə ata bilər, nə də özü ilə götürməyə bacarır. Qara Qabağlı Ermənilərin hüquqlarının və təhlükəsizliklərinin təminatı üçün beynəlxalq təminat Anisminə bağlı Ermənlilərin tələblərinə gəldikdəsə, bu bir mənalı olaraq Paşinyanın və komandasının Rusiyanın zülməranlı kontingentini nəzərdə tutaraq səsləndirdiyi ifadələrdir. Fransanın və İranın da bölgədəki vəziyyəti ifrat gərginlik həddinə çatdırmaq istəyi ilə destruktiv fəaliyyətlərini davam etdirməsi vəziyyəti asanlaşdıran məqamlar deyil. Hərbiya sülhün seçimi indi eyni vaxtda beynəcə hamiya xidmət etməyə çalışan Ermənlilərdən asılıdır. Yanılsalar Ermənistan itirəcəklər. Hörmətli izləyicilər, Siyasət analitik professor Sabir Məmmədli deyir ki, Ermənistan sülh müqaviləsinin imzalanmasına yubatmağa çalışır. Avropadakı bəzi güclər, xüsusilə də Fransa bu məsələdə Ermənistana dəstək verir. Ermənistanda siyasi oyunçuların çoxluğu bu ölkənin cəmiyyətində gərginlik yaradır. Bu orduya da sirayət eləyir. Düşünürəm ki, təxribatlar birbaşa sülh prosesinə qarşı yönəlib. İkinci cə Ermənlərin Laçın sərhəd nəzarət buraxılış məntəqəsi vasitəsilə rahat hərəkət edəməsi də qarşı tərəfin narahat eliyirdi, qıcıqlandırırdı. Üçüncü c Ermənistanın təxribatları həm də Rusiya əetraz cətidir. Azərbaycan ordu kifayət qədər sərrəs addımlar atır. Ermənistan təqribatlarını davam etdirərsə, geniş miqyaslı eskalasiyanın başlaması mümkündür. Bu Ermənistan-Azərbaycan müharibəsi olacaq. Qarşı tərəf bizi savaşa məcbur edir. Xüsusilə nəzərə almaq lazımdır ki, hələ də anklavlar məsələsi həll olunmub. Həmin anklavlar tarixə Azərbaycan torbaqlarıdır. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan etiraf eləse də, hələ anklavları qaytarmır. Sözgedən məqam vəziyyəti daha da gəlizləşdirir. Ermənistan indi sadəcə olaraq euforiyadadır. Kaçdırə başa düşməlidir ki, sabotaj zərtlərinin sonunda geniş miqyaslı müharibənin başlama ehtimalı onlar üçün yaxşı nəsəvəd eləmir. Ermənistanın Azərbaycanla mübarizə aparmaq gücü yoxdur. Heç Fransa da Ermənistana köməy verəmiyəcək. Odur ki, müharibə düşmən üçün arzuolunmaz ssenaridir, amma həm Avropa İttifaqı, həm də Rusiya növbəti gərginlikdən maraqlıdırlar. Ona görə də diqqətli, soyuqqanlı olmaqda fayda var. Düşünürəm ki, müharibə başlamasa belə, lokal əməliyyatlara start verilməsi mümkündür. Reallıq ondan ibarət ki, nə üçüncü qüvvələr Neyromedən hərbi siyasət hakimiyyəti sür istəyir. Nikol Başinyan üçüncü tərəflərə müqavimət göstərə biləcək siyasi iradəyə sahib deyil. Xəbərləri 100% təbii doğmaçay, azərçay təqdim etdi.